Rüfət bəy, xoş gördük. Xoş gördük. Azadlıqdasınız. İlk onca əfsər ancamı gözləyirdinizmi? Açığı söyləyim ki, hər hansı bir gözləntim yox idi. Çünki əfv üçün müraciətim olmamışdı. Ona görə desəm ki, gözləntim var idi, biraz məntiqsizlik olardı. Amma nədənsə qərar verdi ki, azadlığa buraxılmalıyıq və bu gün də azadlıqdayıq. Deyirsiniz, əfv üçün müraciət etməmişdiniz. Bəli. Bəs təklif gəlmişdim ki, əfv ərizəsi yazasınız. Olmuşdu müəyyən təkliflər, o təkliflərə də mən anlayışla yanaşdım. Düşüncələrimiz, fikirlərimiz bundan ibarət oldu ki, hər hansı bir istimai üçün təhlükə kəsb edən bir əmələ yol vermədiyimizə görə, yəni başqa sözlə desək, cinayət törətmədiyimizə görə əfvlə müraciət etmək doğru olmazdı. Ona görə də edilmiş təklifi normal qarşılayıb, lakin mənfi cavab verdim. Onlar da qərara gəldilər ki, azadlığa buraxılmalıyam. Bu gün isə aləmlə, dostlarla, tanışlarla bərabərik. Xoş hisslərdir. Bu əfv sərəncamı ilə bağlı gözləntilər sizdə, yəni cüzi də olsa, müəyyən qədər inam var idi. Bu nə vaxtdan sonra buna daha inam oldu ki, əfv ola bilər, digər siyasi məhbuslar azad oluna bilər? Baxmayaraq ki, son 3 ildə cəmiyyətdən təzid olunmuş şəraitdə yaşayırdım. Amma vəkillərin vasitəsilə müəyyən bilgilərim var idi Azərbaycanda, regionda, ümumiyyətlə, dünyada gedən proseslər barədə. Son zamanlar mənə çatan məlumatlara görə dünyanın demokratik institutları, xüsusilə insan haqları sahəsində əsaslaşmış institutları Azərbaycanda siyasi məhbus problemini çox ciddi şəkildə qoymuşdular. Düşünürdüm ki, bunun bir nəticəsi olar. Çünki daima cəmiyyəti, insanları təzyiq baskı altında saxlamaq heç də həmişə müsbət nəticə vermir. Amma görünür, müəyyən doğru düşüncəyə sahib olan şəxslər də var hakimiyyət idarəçiliyində. Onlar hesab ediblər ki, zamanında buraxdıqları səhvi aradan qaldırmaq lazımdır. Mən və digər siyasi motivlərlə həbsdə olan insanlar azadlığa buraxılmalıdır. Əfv siyasi, yəni müəyyən siyasilər, ictimai fəallar deyirlər ki, tam deyil. Siz daha kimləri görmək istərdiniz bu sırada? Açıqcası, kimlərin əfv siyasından kənarda olduğu barədə tam dəqiq məlumatım yoxdur. Amma bildiyim qədərilə Seymur Həzi, Fuad Əhmədli, Əfqan Muxtarlı, dindarlardan Talib Bağru və digər əsaslı surətdə həbsdə qalan şəxslər bu siyahdan kənarda kənardadırlar. Bu isə təbii ki, mənim tam surətdə azadlıq hissini yaşamağıma maneçilik törədir. Sayıs hesabsız insanlar hələ də zindanda çürüyürlər. Nəyə görə? Ona görə ki, onlar rəsmi siyasətin ortaya qoyduğu normaların xaricində düşünürlər. Başqa heç bir səbəb yoxdur. Üstündən müəyyən qədər keçib, yəni hökumətin dili ilə desək, cəzalanıbsınız. Etdiyiniz əmələ peşman deyilsinizmi? Yəni, prokurorluq orqanlarından istifa vermək, yəni bunu da düşünülmüş ki, o adımları düşünülmüş şəkildə etmişsiniz? Bilirsiniz, mən şuurlu həyatım boyu hər hansı bir qərar, fərqi yoxdur, siyasi, hüquqi, hətta məişət xarakterli qərarları belə yüz ölçüb pislikdən sonra nəticəyə gəlmişəm. Nəyə ki, peşman olmuşam? Hətta həbs həyatımda bir daha əmin oldum ki, doğru mövqədəyəm və atdığım addım tamamilə haqlı və ədalətli bir addımdır.
Heç bir peşmançılıqdan falan söhbət edə bilməz. Qayıdaq əvvələ, yəni birinci dəfə farəndə həbs qəti imkan tədbiri seçildi, sonra Yıldız Dağlı ilə əvəz olundu və ikinci dəfə, yəni məhkəmə zamanından həbs olunanda fikirləşdirilmiş ki, sizin yəni, hansı fikirləriniz bu fikirlərə isə xoş gəlməyib bu əməllər baş verib? Bildiyiniz kimi, mən prokurorluq orqanlarından ayrılanda müstəqil sərbəst mövqeyimi ortaya qoyanda səhv etmirəmsə Amerikanın səsinə bir müsahibəm olmuşdu telefon vasitəsilə. Onda mən konkret surətdə mövqeyi ortaya qoymuşdum ki, istənilən işgəncəyə, fiziki zorakılığa ən ağlasığmaz hallara belə hazıram. Çünki yəqin bilirəm ki, doğru mövqədəyəm. İki həftədən sonra mənim barəmdə həbs qəti imkan tədbiri seçdilər. Nə baş verdisə, 3-4 gün keçdikdən sonra alternativ qəti imkan tədbiri seçildi, ev tutarına buraxıldı. Amma rəsmilər düşündülər ki, mən ev dustaqlığında olduğu müddətdə əvvəlki qənaətlərimin üzərindən xətt çəkib nisbətən sakit bir tövr ortaya qoyacağam. Amma mən bir halda ki, daxilimdə doğru mövqədəyəmsə, nədən geri çəkilib fikirlərimizdə imtina etməliyik? Əksinə, bu və ya digər mətbu orqanlarda, sosial şəbəkələrdə vaxtaşıq surətdə fikirlərimizi paylaşdıq. Bir çoxlarının dilə gətirməkdə çətinlik çəkdiyi fikirləri ifadə etdik. Üzr istəyirəm, sözünüzü kəsirəm. Sizin yəni, həmin dövrdə bir silsilə yazılarınız oldu. Bəli, hüqum qətili. Bəli. Fikirləşmişsiniz ki, bunun rolu oldu? Təzədən həbsə düşməyində. Mümkün hesab edirəm. Hətta həmin müəllifiyasının üçüncü hissəsini mən həbsdən ölkə istimaiyyətində təqdim elədim. Mümkündür. Heç şübhəsiz ki, mən o müddətdə nisbətən mülayim, loyal mövqe ortaya qoymuş olsaydım, ikinci həbs heç baş verməyəcəkdi. Düşünürəm ki, ikinci həbsimin qaçılmazlığını mənim daha da inkişaf edən mövqeyim oldu. Görünür, hörmətli əziz atam Eldar Sabirovun köhnə dostları düşündülər ki, Rüfət belə deyək, dırnaqarası islah olunmaq istəmir. İndən həbsə göndərmək lazımdır. Bayaq dediniz o ilk müsahibə ilə bağlı, yəni işgəncələri gözünüzün önünə almaq ilə bağlı. Amma siz həbsdə olanda sizə ağır işgəncələrin verilməsi, yəni belə cürəniz çatdırdı. Bəli. Bu məsələyə toxunmaq istəyirdinizmi? Azdan isə qısaca da olsa. Düzdür, mən həmin onlara qayıtmaq bir qədər həm mənim üçün, həm yəqin ki, hazırki söhbətimizə yaxınlarımız da qulaq açacaq çətindir. Amma mən həbs olunmamışdan öncə görünür müəyyən məsələləri düzgün hesablamamışdım. Etiraf edirəm ki, hakimiyyətin mənə qarşı, ailəmə qarşı bunca amansız və ağlasığmaz bir hərəkət ortaya qoymasını düşünmürdüm. Mən burada xırdalığına qədər, təfərrüatına qədər o halları sizin diqqətinizə çatdırmaq fikrində deyiləm. Amma inanın ki, elə üsullar tətbiq etdilər ki, insan sadəcə olaraq dilinə gətirib ifadə etmək istəmir. Amma nəticə nə oldu? Nəticə bunu ortaya qoydu ki, həbsə qədər hansı ənənə, düşüncə və prinsip daşıyıcısı idiksə, həbsdən sonra da, hazırda da həmin prinsiplərə sadiqik və növbəti fəaliyyətimizlə də o prinsiplərin yaşadılması, inkişaf etdirilməsi üçün əlimizdən gələn və gəlməyən işlər ortaya qoyacaq. Buna heç kim şübhəsi olmasın. Bir də sizin cəza çəkdiyiniz cəza çəkmə müəssisəsi 9 saylı gedir. Bu, adətən vəzifədə olmuş hüquq mühafizə orqanlarının zonu deyilən bir yerdir. Bəli. Orada kimləri gördünüz və onların halı sizə necə təsir etdi?
9 saylı cəzaçəkmə seçmə müəssisəsinin dustaq heyəti digər müəssisələrlə müqayisədə bir ilədə çox deyil. Təxminən 270-ə yaxın belə orada dustaq cəza çəkirdi. Var idi müəyyən məşhur, məşhur olmayan dustaqlar cəza çəkirdi. Bilirsiniz, o insan psixologiyası belədir ki, azadlıqda bəzən olur ki, heç salam vermək istəmədiyin insanlarla istər-istəməz orada ünsiyyətə daxil olursan, münasibət qurursan və onların hallarına acıyırsan. Siz təsəvvür edin ki, mənim üçün heyrətamiz bir hal idi ki, uzun illər bu hakimiyyətin xidmətində dərdən qabıqdan çıxan insanlar bugün həmin bu hakimiyyətin dəmir barmaqları arasında hansı vəziyyətdədirlər. Çox çətindir, çox çətin idi. Amma bütövlükdə mən həmin insanlara da, günaha olan, olmayan bütün dustaqlara da nə arzu edə bilərəm? Təbii ki, azadlıq, Allah onların da qapısını açsın. Bir də biz söhbət etmirəm, məsələn, Kərən Ağır Cinayətləri Məhkəməsində sizdən müsahibə alanda belə bir söz demişdiniz ki, nənəm gözləsin, yəni bağışlamayacaq ona. Bilirsiniz, Təzəxan bəy, bu həyatının, gəlin razılaşaq ki, iki yüzü var. Kədər və sevinc. Həbsimin ilkin illərində Allah Taala bizim Aliyə sabri hədiyyə etdi. Söz yox, ailəm, atam, anam buna çox sevinclə fərəl həyanaşdı. Amma azadlığıma təxminən 30-40 gün qalmış mən həqiqətən də çox sevdiyim nənəmi itirdim. Və mən bu 37 ildə birinci dəfə daxilimdəki o hiss və emosiyaların bir-biri ilə kəskin dartışmasının şahidi oldum. Hisslər bir-birini ilə dartışırmış. Yəni, o həbsdə keçirdiyim o məşəqqətli günlər, sarsıntılar nənəmin itkisinin kölgəsində qaldı və deyərdim ki, onlar mənə unutdurdu, mənim məni deməzdim, sındırdı, amma hədsiz dərəcə sarsıtdı. Allah yerini cənnətli etsin, neynəmiyorlar həyatda. Amma o qadının, Roza xanımın mənim üzərimdə çox böyük haqqı var. Yəni, yeri gəlmişkən, sual verdiniz. Siz təsəvvür edin ki, rayon prokurorluğunda fəaliyyət göstərirdim. Bu 80 yaşında qadın gəlib mənlə bərabər rayonda yaşayırdı. Üzr istəyirəm, subay baxar idi. Deyirdim ki, bəs olmaz, mən sənə burada xidmət göstərə bilmirəm. Narahatçılığa əsası yoxdur. Axıra qədər mənlə orada yaşadı. Planlarınız, yəni bildiyimiz kimi, yəni ev dustağında olduğu müddətdə hüquqi yardımla məşğul olduğunuz vətəndaşlara, yəni nümayəndə kimi, indi artıq o nümayəndəliyiniz də yoxdur. Bundan sonra hansı işlərlə məşğul olmalı da düşünürsünüz? Təzəxan bəy, müəyyən bir ümumi fikirlər mövcuddur. Yəqin ki, yaxın həftələrdə bir xüsusiləşmə olacaqdır. Mənim üçün yəni bu fikrin altını cızaraq söyləyirəm sizə. Fəaliyyət növü elə seçiləcək ki, həbsə qədər ortaya qoyduğum mövqə və düşüncənin məntiqi davam olsun. Xüsusilə həmin fəaliyyət seçəcəyimiz yol cəmiyyətə və Azərbaycan xalqına fayda vermətin ibarət olacaq, təbii ki, imkanlarımız həddində. Qısa bir istirahatə ehtiyacım var. Müəyyən yəqin səhətimdə müayinələrə ehtiyac olacaqdır. Onları yola qoyduqdan sonra aktiv surətdə yenidən mövqeyimizi ortaya qoyacaq.
Təşəkkür edirik. Uğurlar. Təşəkkür.